Xəstəlikdən əziyyət çəkən xalq artistinin halı pisləşdiyi üçün klinikadan yardım istəyib. Son dəqiqə xəbərlər üçün kanala abunə olmağı unutmayın. Xalq artisti Ağadadaş Ağayev ilə bağlı baş verən insidentin bəzi təfərrüatı məlum olub. APA-nın əldə etdiyi məlumata görə hadisə Binəqədi rayonu ərazisində xalq artisti Ağadadaş Ağayevin yaşadığı binanın həyətində özəl klinika ilə üzbəüz yerləşən ərazidə baş verib. Xəstəlikdən əziyyət çəkən xalq artistinin halı pisləşdiyi üçün klinikadan yardım istəyib. Evinin eyvanına çıxan Ağadadaş Ağayev xəstəxananın personalına müraciətlə vəziyyətinin pis olduğunu, təcili həkim yardımının ehtiyacının olduğunu deyib. Mühafizəçi isə onun klinikaya dəvət edib. Bu zaman Ağayev əlində olan baltanı mühafizəçiyə tullayıb. Balta yerə düşəndən sonra orada işləyən xadimənin ayağına dəyib. Qeyd edək ki, Ağadadaş Ağayev uzun müddətdir onkoloji xəstəlikdən əziyyət çəkir.